Fevralın 28-də Berlində Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin başçılıq etdiyi nümayəndə heyətlərinin 2 günlük görüşü başlayıb. Azərbaycan tərəfi görüşü sülh və dövlətlərarası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqların növbəti raundu kimi qiymətləndirir. Ötən gün Azərbaycan və Ermənistanlı diplomatlar arasında iki tərəfli görüşdən sonra müzakirələr Almaniya xarici işlər naziri Annalena Berbockun da iştiraki ilə üç tərəfli formatda davam etdirilib. Annalena Berbock mətbuat açıqlamasında Ermənistan və Azərbaycan arasında daimi sülhə nail olmaq imkanının olduğunu bildirib. Both Prime Minister Pashinyan and President Aliyev have stated that they are ready for peace. Həm baş nazir Paşinyan, həm də prezident İlham Əliyev həll edilməmiş məsələlərin yalnız süh yolu ilə güc tətbiq etmədən həlli üçün hazır olduqlarını bəyan ediblər ki, bu da mütləq vacibdir. Bu gün və sabah keçiriləcək dialoq irəliləyişə nail olmaq üçün ən yaxşı yoldur. Almaniyanın görüşlərə vasitəsilik və etimad quruculuğu tədbirləri ilə sülh səylərini dəstəkləməyə sadiq olduğunu qeyd edən Berbock Sür razlaşmasının əldə edilməsinin hər iki ölkəyə və ümumilikdə regional müsbət təsirlərinin olacağını deyib. Almaniya nazir ABŞ, Avropa İttifaqı və digər beynəlxalq tərəfdaşlarla bu istiqamətdə çalışdıqlarını əlavə edib. Alman hökuməti daha balanslı və da daha neytral bir mövqe sərgiləməyə çalışır və bir görək ki, Alman Alman Federal Hökuməti artıq 100 bir yeni bir forma, yeni bir format orta RSC gətirərək həm öz tənsirini, yəni bu başpədal zigaronda, Kürğəndsməslə şuduram, Azərbaycan Ermənistan arasındakı müqaviləsinin imzalanmasına ciddi tövə vermək istəyir. Bu yeni bir formatı, yəni hazırkı mövqeyə saflanmaq şərtini təbii ki, həm Alman hökumət tərəfindən, həm Azərbaycan və Ermənistan hökumət tərəfindən saxlamaqla düşünürük ki, biz bir müddət daha Berlin formatının yəni demək çəhibib sübut nəticələri görəcəyik. Xarici işlər nazirləri arasında 2 günlük müzakirələrin keçirilməsinə dair razılıq fevralın 17-sində Azərbaycan və Ermənistan liderlərinin Münhen şəhərində Almaniya kansleri Olaf Scholzun vasitəsilə başdan görüşündə əldə edilmişdi. Emil Baqrov Amerikanın səsi üçün